Ermənistan ikili siyaset həmişə dolaşıq, məqsədli, riyakar, ikili siyasetin ustası olub. Ermənistan bu məsələlərdə özünün yaranışı dönəmində bu məsələlərdə əsas özü üçün siyasi prioritet bu istiqaməti seçibdir. Bəli, mən də o məlumatı oxumuşam. Ötən gün jurnalistlərin ona verdiyi demək sualda buyurun silah götürün və mənimlə bir yerdə gedəyin, döyüşəyin deyən əsəbi baş qərargah rəisi sonradan bu cür informasiyanı verir ki, bizim sərhəd xidməti ilə paralel həm də ordumuzun müəyyən bir hissəsi, müəyyən bir qismi oradadır. Hətta deyir ki, tapşırıqları hər zaman yerinə yetirməyə hazır olan nizami ordumuz doğrudur. Bu nə deməkdir? Doğrudur. Bu o deməkdir ki, Ermənistan demək müxalifəti, yalnız Ermənistan müxalifəti, kilsə və diaspora deyil, Ermənistan hakimiyyəti də hələ müharibə abhavasından, müharibə ritorikasından ayrılmır. Əgər Paşinyan deyirsə ki, biraz öncə qeyd etdiyim kimi, biz 44 günlük müharibədən reallığı dərk edərək sağ xilas ola bildiksə, qurtula bildiksə, bu birisi digər bir tərəfdən demək, baş qərargah rəisinin ordunun orada olması məsələsi. Bu onu deməkdir ki, Azərbaycan özünün hərbi büdcəsinə hər il olduğu kimi yenidən baxış sərgiləsin, yenidən özünün deməli silahlı qüvvələri ilə bağlı, daha müasir silahlarının, hərbi texnikinin təmin olunması ilə bağlı addımlar atmalıdır. Mütəmadi olaraq Azərbaycan sərhədçiləri və Azərbaycan ordusu, mən məhz Ermənistan deməli, baş qərargah rəisinin danışığı fonundan bu çıxışımı edirəm. Azərbaycan ordusu hazır olmalıdır bu məsələlərə. Biz bilirik ki, Ali Başkomandanımız Cənab Prezident İlham Əliyevin belə deyək, tarixə düşəcək bir fikir var ki, mən nəyin nə vaxt olacağını mən çox gözəl bilirəm. Mən inanıram ki, Cənab Prezidentin də diqqətini cəlb eləyib bu fikir və bu məsələlərlə bağlı yəqin ki, Azərbaycan ordusu özünün daimi hazırlıq vəziyyətini qoruyub saxlaya biləcəkdir. Həmişə Azərbaycan sərhədçisi Ermənistan sərhədində ayaq-sayaqlığını qoruyub saxlayacaqdır. Ermənistan bir məsələni başa düşmür. Bu baş qərargah rəisi bu məsələləri diqqətə almalıdır. Bilirsiniz ki, deməli Türkiyə, Suriya ərazisində təxminən bir 30-40 kilometrlik bir deməli bufer yaratmaq istəyir. Təhlükəsiz bufer yaratmaq istəyir. İsrail Qəzza ərazisində 1,5 kilometrlik bir təhlükəsiz bufer yaratmaq istəyir. Əgər Ermənistan bu addımı atarsa, Ermənistanın deməli şərqindən qərbinə təxminən 190-200 kilometrdir, cənubundan isə 30-40 kilometrdir. Naxçıvanın Sədərək deməli rayonundan İrəvana olan məsafə isə 60 kilometrdir. Biz əgər Türkiyə deməli siyasətini Suriya ilə bağlı siyasətini önə götürsək, nəzərə alın ki, o təhlükəsiz zonasını biz yaratsaq və bunu yaratmaq üçün Ermənistan deməli baş qərargah rəisi bizə əsas verir. Nəzərə alın ki, Əhmətlidən sizin studiyaya olan məsafə təxminən 20 kilometrdir. Və biz hesab edin ki, Əhmətlidə belə deyək də qərar tutarıq və yaxud sizin studiyada qərar tutub Əhmətlini nəzarətə götürə bilərik bu məsələlərdə və eyni zamanda bir məsələdə diqqətə alınmalıdır. Əgər bu hadisə baş verərsə, bu məsələlər baş verərsə, Ermənistan ümumiyyətlə dövlət və dövlətçiliyini itər. Bax, o deməli Paşinyanın dediyi o mifik, utopik Ermənistandan real Ermənistana keçmək isə elə o ideya beşiyindəcə boğulardı. Və bu çox təəssüf doğurur ki, Ermənistan deməli Müdafiə Nazirliyinin rəhbərliyində təmsil olunan bir şəxs, orduya nəzarət edən, orduya rəhbərlik edən bir şəxs düşünmədən bu cür fikirləri qeyd edir və mən inanıram ki, bu məsələ sözsüz ki, öz demək, cavabını alacaqdır.